Sentyabrın 20-si Azərbaycanda əsrin müqaviləsinin 27 illiyidir və eyni zamanda neftçilər günü kimi qeyd olunur. 1994-cü il sentyabrın 20-sində Azərbaycanla beynəlxalq şirkətlər arasında əsrin müqaviləsi imzalanır. Bu, Bakıda Xəzər dənizinin Azərbaycan sektorunda Azəri, Çıraq və Günəşli yatağının dərinlikdə yerləşən hissəsinin birgə işlənməsi və hasıl olunan neftin pay şəklində bölüşdürülməsi haqqında dünyanın iri neft şirkətlərlə bağlanmış müqavilə idi. Təxminən 400 səhifə həcmində və 4 dildə tərtib olunmuş müqavilə öz tarixi, siyasi və beynəlxalq əhəmiyyətinə görə əsrin müqaviləsi adını alıb. Müqavilədə 7 ölkənin 11 ən məşhur neft şirkəti iştirak edib. Bununla da müstəqil dövlətimizin neft strategiyası və doktrinasının əsası qoyulub. Bu qlobal layihə Azərbaycanın suveren dövlət kimi öz təbii sərvətlərinə sahib çıxmaq, milli mənafelərini, iqtisadi və strateji maraqlarını müdafiə etmək əzmini bütün dünyaya göstərdi. Dövlət müstəqilliyinin mühüm təminatına çevrildi. Müqavilə ilə əsrin müqaviləsinin müddəti 2050-ci ilə qədər uzadılıb. Prezident İlham Əliyev 2019-cu ilin sentyabrın 20-sində Heydər Əliyev mərkəzində əsrin müqaviləsinin 25 illi və neftçilər günü münasibətilə keçirilən mərasimdə deyib ki, əsrin kontraktı Ulu Öndər Heydər Əliyevin neft strategiyasının tərkib hissəsidir, onun başlanğıcıdır. Məhz Heydər Əliyevin cəsarəti, müdrikliyi sayəsində Azərbaycan özünü dünyaya təqdim edə bildi. Tarixdə ilk dəfə xarici şirkətlər Xəzər dənizinin neft-qaz yataqlarının işlənməsinə iştirak etməyə başlamışlar. Əsrin kontraktının imzalanması nəticəsində 10 minlərlə yeni iş yeri yaradılıb. Neftçilər günü ilə əsrin müqaviləsinin eyni vaxtda qeyd olunması təsadüfi deyil. Ulu Öndər Heydər Əliyevin 2001-ci il 17 avqust tarixli fərmanı ilə Azərbaycan Respublikasından Neftçilər günü peşə bayramı kimi qeyd olunur. Heydər Əliyev Azərbaycanın tarixində, onun iqtisadiyyatının inkişafında, xüsusilə müstəqilliyinin möhkəmləndirilməsinə neft sənayesinin əhəmiyyətini nəzərə alaraq və neftçilərin əməyini yüksək qiymətləndirərək həmin fərmanı imzalayıb.